təbiətin bizə bəxş etdiyi ən qiymətli sərvət torpaqdır. Torpaq vətən deməkdir. Həsən Əliyev.
Bu adam ümumiyyətlə elə bil ki, yaranmışdı insanlara xeyirxahlıq eləməyə, insanlara köməkliyə eləməyə, elm sahəsində, təhsil sahəsində, sonra necə dillər, inkişaf sahəsində. Bu kimlə olur, olur, olsun, bu ancaq və ancaq məsləhət bilərdi ki, təhsil dalı üçün get, savad dalı üçün get, elm dalı üçün get. Onunla məşğul ol. Bax, onun, o insanın qabağına da düşərdi, onunla məşğul olardı, lazım idarələrə zəng gelib köməklik eləyərdi. Görüşün tərkib hissəsi idi ki, Azərbaycan təkcə ferma, təkcə qışlaq, otlaq, yaylaq deyil. Azərbaycan bir ölkədir, diyardır. Onun uzun göz oxşayan çöllükləri, düzənlikləri, dağları var. Yəni ona xüsusi bir ferma yaxud otlaq adı qoymağa da ehtiyac yoxdur. Belə olan halda ilk dəfə məhz bu cür mühafizə olan ərazilərin sürətlə genişlənməsinə vüsət alması onun şəxsi təşəbbüsünə bağlıdır. Ən məşhur bizim mühafizə olan ərazilərimizin yaranmasının təkliflərindən, onun yazdığı belə deyək ki, mərzələrlə, mərkəzi komiteyə vaxtı ilə və bu təşəbbüsün arxasında bütün enerjisində durması səbəbindən yaranmışdır. Bugünə qədər biz bunu şahidiyik. Yüzlərlə, minlərlə hektar torpaqlar, ərazilər qoruq elan olunur, milli parklar yaradılır. Məqsəd nədir? Səhv eləmirəmsə, bugün 8%-ə qədər, Azərbaycan ərazi 8%-ə qədəri qoruq elan. Cənab Prezidentin təşəbbüsü ilə. Onun, deməli, bütün idealı elmin əldə elədiyi nailiyyətləri təsərrüfata tətbiq eləməkdir. Ona görə onun apardığı tədqiqatların çox böyük iqtisadi əhəmiyyəti olur. Botanika bağının əsasını qoyanlardandır. İndiki hazır botanika bağının buranın müdiri olub botanika institutunun. Həsən müəllim xaricdən gəlirdi, o vaxt çox az adam gedirdi xaricə. Xaricdən gəlirdi, nə getirirdi? Toxum, bitki, kitab, məqalələrin surətini. Bax, Həsən müəllimin gedib gəlməyi uydu. Xaricdən gəlirdi. Özü də Həsən müəllim gözəl slaydlar çəkirdi. Çox gözəl, o vaxt o nadir bir şey idi, o mümkün olan şey deyildi, o çox... Və o slaydlar vasitəsilə, inandırım sizi, minlərlə, bəlkə də 10 minlərlə, bu təbiəti mühafizə cəmiyyətində bir neçə 100 min adam var idi. Bunları nümayiş edirdi, göstərirdi, eyni zamanda Azərbaycanı da xaricdə göstərirdi. Thank you.